Bloger Fatimə Əhmədova avtomobillə qəzaya düşüb. Bu barədə Fatimə sosial şəbəkə hesabında məlumat paylaşıb. O, hazırda vəziyyətinin yaxşı olduğunu bildirib. Nə isə bilmədən paylaşmayın. Düşünün ki, bu insanın ailəsi və yaxınları var. Bugün çox ağır gün keçirmişəm. Öncə onu deyim ki, yaxşıyam. Sadəcə çox dəhşətli qəza keçirdim. Maşını kənara çəkməyimə baxmayaraq bunu yaşadıq. Allaha şükür yüngül qurtardım. Sağam, heç bir şey olmayıb. Xəbər saytları düzgün yazın, deyə bloger vurğulayıb.